Aqillərin sözüdür. Həyat uzunluğuna görə deyil, mənasına görə qiymətlidir. Mikail qısa ömrünü mənalı yaşayanlardan olub. O, az ömrə böyük tarix sığışdırıb. Vətən haraylayanda səsinə səs verib, silaha sarılıb, cəbhəyə gedib. Qəbələ rayonunun Savalan kəndində başlanan ləyaqət, cəsurluq yolu vətənin alınmaz qalası olan Şuşada əbədləşib. Qanlı savaşlarda ölməzliyin zirvəsinə, şəhidlik ucağına yüksəlib. Savalan qədim dağ adıdır. Dağ isə dözüm, igidlik simvoldur. Mikail doğulduğu kəndin əzəmətini bir boyda ucaqdı. Onu Şuşa əzəmətinə qədər apardı. Oğul borcunu verdi. Vüqarlı vətən dağlarına, dağ kimi əyilməz olan Azərbaycana. Başını dik tut, şəhid atası. Səni övladını şərəfləndirdi. Şərəfin mübarək, şəhid anası. Vətən Mikaillərlə vətənləşir, bütövləşir. Vətən bəxtiyarlığının baş müəllifləri sizlərsiniz. Qarşınızda baş əyirik. Uşaqlığı nətə keçib? Ekiz idi bunlar, ekiz taylı bu. Çox tərbiyəli qanacaqlı. Həm oruç tutan, namaz qılan uşaq idi. Yəni elə bir bütün ömrü boyu şəhidliyə hazırlıq görürdü. Mən indiyə qədər onun şəkilinə baxa bilmədim. Bütün şəhidlərə Allah rəhmət eləsin. Baxıram televizorda son vaxtlarda. Bunların elə bir taleyi hamısı bir-birinə bənzəyir, oxşuyur. Şuşa uğrunda ilk təpə Şuşaya hücum edəndə aynı ikisində. Orada minamyot atıblar, 4 nəfər bir yerdə olur. Elə 4 də şəhid olur. Son danışığımız, yəni bir gün öncə mənlə danışmışdı. Yəni öydə hamı ilə danışmışdı. Axırıncı dəfə o qardaşı ilə, yəni ekiz sayı olan qardaşı Bakıdə idi. Onunla danışıqdı, o da heç bizə deməmişdi. Döyüşdə olduğu ümumiyyətlə heç biz bildirməyib bizə. Gedəndən ancaq elə deyirdi ki, danışırdıq hər gün. Yəni, üç gündən bir, ara bir görürsən ki, 3-4 gün yox idi telefonda. Sonra zəng edirdi. Deyirdi ki, kef deyik burada, alınmış yer deyik. Heç nə eləmirik, burada müharibə zat heç nə yoxdur. Amma hər gün döyüş dolubdur. Amma o taşıqlarına zədə hamısına deyilmiş. Bizə öyə deməyib. Bir gün səhər-səhər oğlum işə getdi. Mən də malları aparırdım. Oturmağa aparırdım. Bir də zəng gəldi ki, Bəs Mikail şəhid olubdu, gətirirlər. Mən 7 uşağım var idi. 7-dən biri idi, axırıncı uşaqlarımdan biri idi. Amma istəyir bir olsun, istəyir 7 olsun. Hər birinin öz yeri var. 2 aya yaxın bir vaxt keçir, heç vaxt gözümü qabağına getmir. Bu şəkillərin belə az olmasın səbəbi də mənə görə uşaqlar Bu olan şəkillər də gizlədilər. Mən baxa bilmirəm. Hələ qəbrinin üstünə getməmişim. Yola çıxa bilmirəm. Yolun qırağına da şəkillər qoyublar. Yəni, şəkilin görəndə mən özümü pis eləyirəm. Nə deyim, necə onun dillə deyib demək olan şeydir. Bir yandan bu boyda itkinə dözmək olmur. Bir yandan da gənə söyünürsən ki, yəni şəhid olur. Yəni, vətən uğrunda şəhid olur. Allah yaradasın, diri gözü itənlər var. Mənim oğlum şəhid olub, gəlib əlimizdən də götürüb basırmışıq. Amma hər dəqiqə yenə gözləyirəm. Elə bilirəm ki, bir yuxudur, elə bilirəm ki, varlığa çıxıq. Yani bu itənlər, heç meydin tapa bilməyənlər var. Allah hamıya səbir versin. Allah bütün şəhidlərə rəhmət eləsin. Vətən uğrunda gedib, nə demək olar? Heç bir valideyni yaratmadı. Aynı üç gün səhərdə. Xəbər gəldi ki, Mikail şəhid yaralanıbdı, gəlir. Mən deyim, Mikail yaralanmıyım. Yaralı nevdə nə işim? Mən babam şəhid oldu. Səhərdən xəbər çıxdı, saat 5-də gətirdilər. Çox acı xəbər. Səmimi, mehriban, çox gülər üzü, heç gəzi incitməyən. Hamının qayıdına qalan idi. Ancaq şəhidlikdən danışırdı. Mən deyim, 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 sən nə yaşın var, deyirdi. Amma sən şəhidliyin nə olduğunu bilmirsən, onu görə elə deyirsən. Ancaq öz arzusu şəhid olmaq idi. Öz arzusuna çatdı. Oxtyabrın 31 günü.
o gecə danışdı. İş döyüşdə olmağını da bizə demədi. Sən deyirdi ki, almış oyunlardayım. Gətirdi Zəngilandayım, gətirdi Qubaqlıdayım. Deyirdim ki, nə olar? Gündə bircə dəfə mənə Zəngilədindən ki, salamatçılıq. Deyirdim, əziyyət çatmayanda, narahat olma. Bir hanılar ölüyordu, gətirdi set yoxdur, gətirdi zariyyat qanı yoxdur. Harbədə döyüş deymiş. Uşaqlarla danışanda və tacişlərlə demiş ki, evdəkilər bilməz. Deməyin evdəkilər. Heç bir kəlmə də eşitmədi ki, Mikail döyüş dedi. İndi eşitir ki, Mikail yerin belindən döyüş deymiş. Babam şəhid olur, Allah yerini cənnət diləsin. Üç şəhidlər Allah rəhmət diləsin. Elimizden ne gelsin? Menim çok değinecek sözlerim vardı yüreğimde kaldı. Ben Şefiyev Mehman Elimdaroğlu, Hacarlı kendi ve hem de varımda olan 10 kendin hem dini cemaatini sədriyəm, hem imanıyam. Mikail kardeşimizle bizim tanıştığımız Şəhid Mikail qardaşımızla tanışdığımız hardasa bir 8-10 il bundan öncə oldu. Savalan kənd məscidində tanışdıq. Və bizim Hacarlı kəndinə cümə namazına gələrdi. Çox dəyərli bir gənc idi, dəyərli bir qardaş idi. Çox gözəl bir əzan çəkməsi vardı. Və bu Savalan kəndində məscidin ilk açılmasına səbəb olan, məsciddə onlarca insanın namaz qılmasına səbəb olan, əxlaqı ilə, təlimi ilə, tərbiyəsi ilə nümunəvi olan bir gəncimiz idi. O meçidə gəldiyi zaman cümə əzamı çəkiləndə o olan yerdə mən əzam çəkməzdim. Çünki çox gözəl bir səsi vardı. O qədər gözəl bir səsi vardı ki, sakit, səssiz onu dinləməkdən zövq alırdım həqiqətən. Özü hər dəfəsində şəhid olmaq arzusunda olduğunu deyirdi. Bir dəfə söhbət əsnasında məlum bir də ən böyük arzum şəhid olmaqdır, amma deyir, mən əskərlikdən gəlmişəm artıq, ola da bilmərəm deyirdi. Amma arzusuna çatdı. Allah Qur'an-ı Kerimində buyurur ki, onlara ölü demək, onlar diridirlər. Bugün solumda, sağımda qardaşımın şəkilləri var. Mən bilirəm ki, düşünürəm ki və buna əminəm ki, ruhu da bizdən bərabərdir. Bugün bizi görür o, görür. Çünki bütün şəhidlər görür. Çünki Allah onlara elə bir ad verdi ki, onlara diri dedi. Allah Resulü Hazreti Muhammed buyurur ki, dünyadan köçen bir grup insan var, cennete düşer ve cennete düştüğü zaman Allah'a dua eder ki Allah'ım bizi oradan çıkart. Sual verirler. Ya Resulallah, bir insan cennete düşenden sonra oradan çıkmak isteyer mi? Allah Resulü deyir ki, isteyer. O şəxslər deyir, şehitlerdir. Allah onlara elə bir məqam, elə bir ali yer verir ki, Allah'a dua edirlər. Allah'ım deyir, bizi yeniden dünyaya gönder. Yeniden bizi dünyaya qaytar Allah için, vətən için, namus için, torpaq için, vuruşaq ve şehid olaq. Həqiqətən çok yüksek bir məqamdır, çok güzel bir məqamdır. Mikail bizim her birimizin istediği biriydi. Mikail bizim her birimizin sevdiği biriydi. Yaşayarken nümunə olan gənciydi. Mən çox vaxtı gənclərin çoxusuna baxıb özümə çəki düzən verirəm. Onlardan biri də Mikail idi. Mən Mikail qardaşım başda olmaqla torpağımızın azadlığı uğrunda canımdan, qanımdan keçən bütün şəhid qardaşımızı rəhmətlə anıram. Onlara uca Allahdan rəhmət diləyir. Ailələrinə bol-bol səbir arzulayıram. Yaralı qardaşlarımıza acil şifalar nəsib etsin Allah. Uca Rabbim üç rəngli aylı ulduzlu milli bayrağımızın daim zirvələrində dalğalanmasını nəsib eləsin. Allah sizin də hər birinizdən razı olsun. Çox sağ olun Qəbələ TV olaraq ki, bizim dəyərli şəhidlərimizi, bizim dəyərli qazilərimizi çəkirsiniz, canlandırırsınız. Hər bir kollektivimizə çox-çox təşəkkür edirəm. Var olun, minnətdar. Mikail mənim üçün, yani Mikail ilə mənim aramda 7 yaş fərq var. Yeri gəldiyində, nə bilim, belə kiçik qardaşdan da əziz, nə bilim, öz evladım kimi idi. Amma yeri gəldiyində, bu 7 yaş fərqə baxmayaraq, yani mən özümdən bəlkə də
10 yaş böyük bilirdim onu, məsləhət alırdım. Hər bir problemimi, dərdimi onunla bölüşürdüm. Yəni, böyüklə böyük, kiçiklə kiçik, lazımı gəldiyində ciddi, lazımı gəldiyində gülərüz, zarafatçıl, beləsi bir qardaş idi. Mikail, yəni, bundan heç gözləmədiyim bir hərəkət idi. Çünki o heç vaxt özünə nəsə olacağını düşünən bir insan öyle idi. Yəni, hara geçsə, odun içinə geçsə belə, deseydin ki, Mikail özü qoru, təhlükə var, deyil də boş şeydir. Amma döyüşlərə getdiyi gündən, yəni bizim xəbərimiz olmayıb bu səs yazısından. Şəhid olduqdan sonra, dəfinindən sonra, Mikailin Ekistay, Rəfail qardaşım, telefonunu araşdırar da, oradan bir səs yazısı çıxıb, orada deyir, gedirəm, inşallah, döyüşdür. Bilmək olmaz, hər şey ola bilər. İnşallah gedirəm. Görüb görmədiyim qonlara məndən salam olsun. Bəlkə də indi qismət gedirəm, gəlmərəm. Adımda nə varsa, nə mümkün varsa. Yəni, nəsildə hamıya paylansın. Tək salamatlı ol inşallah. İnşallah indi qismət də getmək, döyüşdür. Bir dərəm qayıtmaram. 2 dənə qurbanım var, onu kəsərsiniz inşallah. Ha, bir də. Çox xayiş edirəm. Yəni, öyrə biləsən, dalımdan çox ağlamayın. Birinci getdiyi Ağcabəd şəhərində. Taxta körpü deyilən yerdə yerləşdirdilər onları. Orada ardısa bir həftə qaldı. Gedən gündən hər danışanda deyirdi, gedib başçı ilə danışsam, yəni burada baxan kimsə ki, ya məni aparın qabağa, ya da yatmaqdır, buraxın, gedim evimdə yatım. Deyirdi mənə, səbir ol, yəni, lazım olsan aparacaqlar. Yəni, hər dəfə belə deyirdi. Yəni, ondan sonra gəliblər ki, könüllü kim getmək istəyirsə, kim dözə bilərsə, yəni döyüşə, sırf. Yəni, təhlükəsini də başa salıblar, çətinliyini də başa salıblar. Kim getmək istəyirsə döyüşə, çıxsın qabağa. Yəni, mənim bildiyim qədər ilə oradan bir neçə uşaq çıxıb, adını bildiklərimlə elə şəhid qardaşımdır. Yengizədən olan şəhid qardaşım, Vüqar, onlar ikisi. Onların kəndindən olan bir uşaq var, o danışır. Deyir, çox yalvardım. Siz dözə bilməzsiniz orada. Bu döyüşlərdə, orada döyüşdə iştirak edənlər, təlim keçmiş, xüsusi təyinatlı insanlardır. Dedilər ki, deyir, biz elə döyüş üçün gəlmişik bura. Biz burada yatmağa gəlməmişik. Və gedən gündən axşam üstü, saat 3 olardı. Zəng elədi ki, bəs mən getdim Füzuliyə. Aradan bir gün keçdi, atama zəng eləyib. Dedi ki, mən Zəngilandayam. 3 gün zəng çatmadı. 3 gündən sonra danışdım. Dedim, Zəngilanda nə iş görürsünüz? Dedi, elə alınmış yerdə, döyüşdən çox uzaqda, arxeyinciliyiz. Yiyib yatırıq deyildi mən. 3-4 gün Zəngilanda oldu. Ondan sonra zəng elədi, dedi, Qubatlıdayam. Dedim, orada nə iş görürsünüz? Dedi ki, elə həmin vəziyyətdir. Yiyib, içib, kef eləyirik. Yemək belə, içmək belə. Bir müddət qaldı Qubatlıda. Burada bir həftədən çox. Son dəfə, hər danışanda da deyirdi ki, zariyatika yoxdur telefonda, yəni set yoxdur, imkan yoxdur. 31-i günü günorta atama zəng eləyib, atamla danışıb. Kətdə bir çox uşağa zəng eləyib, danışıb. Axşam işdən gəldim evə, zəng elədi. Mənlə biraz danışdı. Anam istədi, gətdim, verdim telefonu. Anamla danışdı, bacımla danışdı, hər kəslə danışdı. Ardısa bir yarım saatdan artıq. Hər kətdə hər kəsi soruşdu, hər şeyi. Güvərçinlər var özü saxladığı. Onları soruşdu, mallarını soruşdu, hər şeyi soruşdu. Son danışıq elə bizlə bu oldu. 31 günü. Ayın 1-i günü
qardaşıma zəng eləyib, bir kəlmə deyib ki, biz getdik Hadruda. Və ondan sonra da ayın ikisi günü, bizə üçü günü, səhər tezdən xəbər gəldi. Ondan sonra, yəni, kətdə uşaqlardan sonra geçdim. Elə Zəngilana gedəndən döyüşlər də olur, bizə deməyib. Onlara deyib, amma hamısını da xarş edib ki, yəni, evdə bilən olmasın. Elə Zəngilandan başlayıb. Üç gün Zəngilan döyüşlərində olur. Sonradan Qubatlının alınmasında tam alınıb təhvil verilənə dək iştirak edib. Yandakı uşaqlarla danışdım. Deməli, düşmən elə məhvil edir ki, ağ bayrağı qaldırıb Mama deyib qaçdılar. Yəni Qubadlı bu günləri bizdədir. İnşallah günləri mən atılmayım. Yəni deyilənə görə fiz olur. İnşallah gedib sizin də alacaq. Bütün Qubadlıların hamısını təbrik edirik. Bütün Azərbaycanı təbrik edirik. Əsasında bu qardaşlarımızın başımıza yığılan bu qardaşların sayəsində, böyüklərimizin sayəsində torpaqlarımız alınıb. İnşallah bütün torpaqlarımız alınıb. Amin. İnşallah. Amin inşallah. Bir daha getir o. Getir onu da, onu da getir. Ermənikçi deyil bu ya. Bu da bir, bunun adı neydi? Bunu bağırıyorsun size bunu gördüm. Bu Abbas'ın itidir. Bu Abbas'ın itidir. Abbas. Abbas. Demeli sen söhbət edə görək, sen de görək nə aramızda bunları. Qubatlını təhvil verdik deyir, gəldik Hadruda. Hadrutda bir gecə qaldıq, düşdük Tuğ kəndinə. Tuğ kəndində də bir gecə qaldıq, əmr gəldi Şuşa əməliyyatına. Şuşa əməliyyatına gedərkən yolda bizim aldığımız məlumata görə, uşaqların verdiyi məlumata görə 120 mm binatan binası düşməsi nəticəsində. Qardaşım Mikayı, bu biri şəhid qardaşım, Yudar, bir də başqa iki yoldaşları, sürgü birlikdə şəhid olur. Gülməyimiz, danışmağım, hamısı Mikayla getdi. Biri onun yanında, ürəkdə gülürdük biz. Düzdəyə o biri qardaşlarım da var, amma Mikayla kimi heç biri güldürə bilmiriz. Düzdür, müharibə deyil, gülünə qaban deyil. Amma Mikayl harası ağrıyanda belə deyən döy dedi ki, mən haramsa ağrıyır. Heç vaxt Mikayl'ə gözləmirdim ki, Mikayl'dan bu xəbər gələr. Yox, odan papamın önkürüyü ağlamağı ilə oyanmışam. Mamamın qışqırmağı ilə. Şəhidlik deyəndə biraz o adama təskinlik verir ki, yeri cənnətdədir. Yoxsa yoxluğu ilə heç tür barışmaq olmuyor. Ayın 31-ci günü danışmışdıq. Bizə demirdi ki, hardadır və nətərdir. Deyirik ki, yiyib yatırıq, yerimiz yaxşı, günümüz xoş. Amma demirdi bizə, hardadır, heç vaxt yerin demirdi, günü nətər keçir demirdi. Heç demir, sonradan biz öyrənirik ki, yiyib yatmağı, yatmaq da çöldə bayırdə yatırmış. Əlbəttə, oynamağımız hamımız bir yerdə idi. Həmişə, o heç adı gev qalan uşaq deyirdi, həmişə bir yerdə oynamışıq, bir yerdə olmuşuq. İki alim bizdən ilk ayrılıq əskərə gedəndə idi. Əsələn, heç adı gev qalan. Həm qürurlu, həm kədərli. Qürur verəcəyəm, şəhid vasıyam. Fəxirdir, amma istədiyim var onun səsini heç də bilməməyi, onun zarafatları, gülüşü, hər şey üçün çox darıxıq.